Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Özünüzdə bilə-bilə haqqı batıl donu geyindirməyin və haqqı gizlətməyin. Namaz qılın. Zəkat verin. Və rüku edənlərlə birlikdə rüku edin. Siz kitab oxuyub insanlara xeyirxahlığı əmr etdiyiniz halda özünüzü unudursunuz. Məyyar anlamırsınız. Səbr etmək və namaz qılmaqla Allahdan kömək diləyin. Həqiqətən bu Allaha itaat edənlərdən başqa hamıya ağır gəlir. Bir zaman biz İsrail oğulları ilə Allahdan qeyrisinə ibadət etməyəcək, valideynlərə, qohumağrəbiya, yetimlərə və kasıblara xeyirxahlıq edəcək, insanlara xoş söz deyəcək, namaz qılacaq və zəkat verəcəksiniz deyə əht bağladınız. Sonra az bir qisminiz istisna olmaqla haqqdan üç çevirib şey döndünüz. Namaz qılın. Zəkat verin. Qabaqçadan özünüz üçün nə xeyir hazırlasanız, onun əvəzini Allahın yanında tapacaqsınız. Şübhəsiz ki, Allah nə etdiklərinizi görür. Yaxşı əməl üzünüzü məşriqə və məğribə tərəf çevirməyiniz deyil. Lakin yaxşı əməl sahibləri Allah'a, axirət gününə, mələklərə, kitablara, peyğəmbərlərə iman gətirən, sevdiyi malı qohum-əqrəbiyə, yetimlərə kasiblərə, müsəfirlərə, dilənənlərə və kölələrin azad edilməsinə sərf edən, namaz qılıb zəkat verən, əhd bağladıqda əhdlərini yerinə yetirən, sıxıntı və xəstəlik üz verdikdə, həbələ döyüşdə səbr edən şəxslərdir. Onlar imanlarında doğru olanlardır. Müttəqi olanlar da elə məhz onlardır. Hamsə eyni cür değillər. Kitab ehli içərisində haqqdan möhkəm yapşan bir cemaat vardır ki, onlar gecələri səcdiyə qapanıb Allahın ayələrini oxuyurlar. Belələri Allah'a axirət gününə iman gətirir. Yaxşı işlər görməyi buyurur. Pis əməlləri qadağan edir və xeyirxah işlər görməyə tələsirlər. Məhz onlar əməli salihlərdəndilər. O müttəqilər ki, bolluq zamanında, qıtlıq zamanında mallarından Allah yolunda xərcləyir qəzəblərini boğur və insanları bağışlayırlar. Allah yaxşı iş görənləri sevir. Allah'a ibadət edin və heç bir şeyi ona şərik qoşmayın. Validinlərə, qohum aqrabiyə, yetimlərə, kasıblara Yaxın və uzaq qonum qonşuya, yol yoldaşına, müsafirə və sahib olduğunuz kölə və kənizlərə yaxşılıq edin. Həqiqətən Allah novğalıq edənləri və özünü öyənləri sevmir. Allah kitabda sizə nazil etmişdir ki, Allahın ayələrinin inkar edildiyini Və onlara istehza olunduğunu eşitdiyiniz zaman günahkarlar başqa bir söhbətə keçməncə onlarla bir yerdə oturmayın. Yoxsa siz də onların tayı olarsınız. Şübhəsiz ki, Allah bütün münafıqləri və kəfirləri cəhənnəmə toplayacaqdır. Allah İsrail oğulları ilə əhd bağlamışdı. Biz onlardan 12 başçı təyin etdik. Allah dedi: Mən sizinliyəm. Əgər namaz qılsanız, zəkat versəniz, mənim elçiləрыма inanıb onlara yardım etsəniz və kasıblara könüllü yardım etməklə Allaha gözəl bir borc versəniz, əlbəttə mən təksirlərinizdən keçər və sizi ağacların altından çaylar axan cənnət bağlarına daxil edərəm. Sizlərdən kimsə bundan sonra kafir olsa, bilsin ki, artıq o doğru yoldan azmışdır. Sizin himayədarınız yalnız Allah. Onun elçisi və iman gətirənlərdir. Onlar Allah'a boyun əyərək namaz qılır və zəkat verirlər. Ayələrimizi lağlağıya qoyanları gördüyün zaman onlar başqa söhbətə keçənə qədər onlardan üç çevir. Əgər şeytan bunu sənə unutdursa, xatırladıqdan sonra zalım tayfə ilə birgə oturma. Dəki, gəlin Rəbbimizin sizə nələri haram etdiyini oxuyum. Ona heç nəyi şərik qoşmayın. Validənlərə yaxşılıq edin və yoxsulluq ucbatından uşaqlarınızı öldürməyin. Sizin də onların da rucusunu biz verdik. Murdar əməllərin aşkarına da gizlisinə də yaxınlaşmayın. Allahın öldürülməsini haram buyurduğu şəxsi haqsız yerə öldürməyin. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə anlayasınız. Yetim həddi buluğa çatana qədər xeyrxaflıq istisna olmaqla onun malına yaxınlaşmayın. Ölçüyə və çəkiyə ədalətlə tam riayət edin. Biz hər kəsi yalnız onun qüvvəsi çatdığı qədər yükləyərik. Söz söylədiyiniz zaman qohumunuz olsa belə ədalətli olun. Allah qarşısındakı əhdə Sadiq qalın. Allah bunları sizə tövsiyə etmişdir ki, bəlkə düşünüb ibrət alasınız. Bu mənim doğru yolumdur. Onu tutub gedin. Başqa yollara uymayın. Çünki o yollar sizi Allahın yolundan uzaqlaşdırar. Allah bunları sizə tövsiyə etmişdir ki, əlçəpis əməllərdən çəkinəsiniz. Peki, Rəbbim həm aşkar, həm də gizli törədilən yaramaz əməlləri, hər cür günahı, haqsızcasına zülm etməyi, Allahın haqqında heç bir dəlil nazil etmədiyi bir şeyi ona şərik qoşmağınızı və bilmədiyini şeyləri Allahın əleyhinə söyləməyinizi haram buyurmuşdur. Bizim üçün bu dünyada da yaxşılığı yaz, axirətdə də. Həqiqətən biz sənə üst tutduq. Allah dedi. İstədiyimi əzabıma düşçar edirəm. Mərhəmmətim isə hər şeyi əhatə edir. Mən onu Allahdan qorxan, zəkat verən və ayələrimizə iman gətirənlər üçün yazacağam. Namaz qılar və bizim onlara verdiyimiz ruzidən Allah yolunda xərcləyəllər. Allahın məscidlərini yalnız Allah'a və axirət gününə iman gətirən, namaz qılan, zəkat verən Və Allahdan başqa heç kəsdən qorxmayanlar abadlaşdırar. Ola bilsin ki, onlar doğru yolla gedənlərdən olsunlar. İman gətirib, hicrət edən və Allah yolunda öz malı və canı ilə cihad edənlərin Allah yanında ən yüksək dərəcələri vardır. Məhs onlar nicaat tapanlardır. Allaha iman gətirin və onun elçisi ilə birlikdə cihad edin deyə bir surə nazil edildikdə, onların var dövlətə malik olanları səndən icazə istəyib dedilər: Bizi burax evdə oturanlarla birlikdə qalaq. Tövbə edən, ibadət edən, həm dedən, oruç tutan, rüku və səcdə edən yaxşı işlər görməyi buyurub pis əməlləri qadağan edən və Allahın qoyduğu hüdudlarını qoruyan o möminləri müjdələ. Biz Musa'ya və onun qardaşına cemaətiniz üçün Misirdə evlər hazırlayın. Evlərinizi namazgah edin və namaz qılın. Möminləri müjdələ" deyə vəddiyik. Biz İsrail oğullarını gözəl bir yurdə sakin etdik və onlara pak ruzulərdən verdik. Onlar özlərinə elm gəlməyə qədər ixtilafa düşmədilər. Şübhəsiz ki, Rəbbin ixtilafa düşdükləri şey barəsində Qiyamət günü onların arasında hökm verəcəkdir. O kəslər ki, Rəbbinin üzünü diləyərək səbr edir namaz qılır. Onlara verdiyimiz ruzudan gizli və aşkar xərcləyir və pisliyi yaxşılıqla dəf edirlər. Onlar üçün axirət yurdu. İman gətirən qullarıma de ki, namaz qılsınlar. Alış-verişin və dostluğun olmayacağı bir günün gəlməsindən əvvəl onlara verdiyimiz ruzudan Allah yolunda gizli və aşkar xərcləsinlər. Həqiqətən Allah ədalətli olmağı, yaxşılıq etməyi və qohumlara haqqını verməyi əmr edir. İyrənc işlər görməyi, pis əməllər törətməyi və azğınlıq etməyi isə qadağan edir. O sizə övüt, nəsihət verir ki, bəlkə düşünüb ibrət alasınız. Sınağa çəkildikdən sonra hicrət edənləri, daha sonra cihad edib çətinliklərə dözənləri, bunlardan sonra əlbəttə Rəbbin bağışlayandır, rəhimlidir. Əgər onlara yer üzündə hökmranlıq versək, onlar namaz qılar, zəkat verər, yaxşı işlər görməyi əmr edib pis işlər görməyi qadağan edərlər. Bütün işlərin ağibəti Allah'a aittir. Allah yolunda lazımınca cihad edin. O sizi seçdi və atanız İbrahimin dinində olduğu kimi bu dində də sizin üçün heç bir çətinlik yaratmadı. Peyğəmbər sizə Siz de insanlara şahit olasınız diye Allah hem evvel nazil ettiği kitablarda hem de bu kitapta sizi Müslüman adlandırdı. Ele ise namaz kılın, zekat verin ve Allah'a mühkem sarılın. O sizin himayedarınızdır, o ne güzel himayedar, ne güzel yardımcıdır. Kafirlərin yer üzündə Allahdan yaha qurtara biləcəklərini zənn etmə. Onların sığınacaqları yer oddur. Ora nə pis dönüş yeridir. Onlar Allahla yanaşı başqa məbuda yalvarmaz, Allahım haram etdiyi cana haksız yerə qıymas və zina etməzlər. Bunu edən kimsə cəzalandırılar. Ölçüyə tam riayət edin və əksik ölçənlərdən olmayın. Düz tərəzi ilə çəkin. İnsanların əşyalarını əksik verməyin və yer üzündə fəsad yayaraq pis işlər görməyin. Sizi və əvvəlki nəsilləri yaradandan qorxun. Təkcə iman sahibi olub xeyirxah əməllər edən, Allahı tez-tez yada salan və haqsızlığa məruz qaldıqdan sonra dini müdafiə edənlərdən başqa. Zalimlər isə qaydacaqları yeri mütləq biləcəklər. Biz insana ata-anasının qayğısına qalmağı əmr etdik. Anası onu bətnində gündən-günə zəyiflədiyinə baxmayaraq daşımışdır onun südtdən kəsilməsi isə 2 il ərzində olur mənə və valdənlərinə şükr et axır dönüş mənədir əgər onlar bilmədiyim bir şeyi mənə şərik qoşmağın üçün səni məcbur etməyə cəhd göstərsələr onlara güzəştə getmə Dünyada onlarla gözəl davran. Mənə üz tutanların yolu ilə get. Sonra isə dönüşünüz mənə olacaq. Mən də nə etdikləriniz barədə sizə xəbər verəcəyəm. Noğman dedi: Oğlum, gördüyün iş bir xardal dənəsi ağırlığında olsa da, bir qayanın içində, yaxud göyllərdə və ya yerin dibində olsa da Allah onu aşkar edər. Həqiqətən Allah latifdir, xəbərdardır. Oğlum, namaz kıl. Yaxşı işlər görməyi əmr edir. Pis işləri qadağan elə. Başına gələn çətinliklərə səbri. Həqiqətən bu əzm tələb edən əməllərdəndir. İnsanlardan təkəbbürlə üç çevirmə yer üzündə özünü darta-darta gəzib dolanma həqiqətən Allah heç bir özündən razını özünü öyəni sevmir yerişində həddi gözlə danışanda səsini alçalt çünki ən çirkin səs uzun qulaq səsidir Allahın kitabını oxuyanlar, namaz qılanlar və özlərinə verdiyimiz ruzulərdən gizli və aşkar xərcliyənlər səmərəsiz olmayacaq bir ticarətə ümid edirlər ki, sizə verilən hər bir şey dünya həyatının keçici zövqüdür. Allahın yanında olanlar isə daha xeyirli və daha sürəklidir. Bunlar iman gətirib öz Rəbbinə təvəkkül edənlər üçündür. O kəslər çünki böyük günahlardan və çirkin əməllərdən çəkinir, qəzəbləndikləri zaman xətanı bağışlayırlar. O kəslər çünki Rəbbinin dəvətini qəbul edir, namaz qılır, işləri barədə öz aralarında məsləhətləşir. Onlara verdiyimiz ruzidən Allah yolunda xərcləyirlər. O kəslər çünki haqsızlığa məruz qaldıqda intiqam alırlar. Pisliyin cəzası özü kimi pislikdir. Amma kim bağışlasa və barışsa, onun mükafatı Allah'a aidd olar. Həqiqətən o zalımları sevmir. Haqsızlığa uğradıqdan sonra qisas alanlara heç bir məzəmmət olunmaz. Məmmət olunmağa ancaq insanlara zülm edənlər və yer üzündə haqsız yerə azğınlıq edənlər layiqdilər. Məhz onlar üçün ağrılı, acılı əzab vardır. Hər kim səbr edib bağışlasa, şübhəsiz ki Bu məqsədə uyğun işlərdəndir. Məyyar siz gizli söhbətinizdən əvvəl sədaqə verməkdən qorxdunuzmu? Əgər siz bunu etməmisinizsə və Allah da tövbənizi qəbul edibsə, onda namaz qılıb zəkat verin. Allaha və onun elçisinə itəyat edin. Allah nə etdiklərinizdən xəbərdardır. Həqiqətən Rəbbim bilir ki, Sən və səninlə olan insanların bir qismi bəzən gecənin 3də 2-sindən az, bəzən yarısını, bəzən də 1/3-ünü ibadət üçün durursunuz. Gecə və gündüzü Allah ölçüb müəyyənləşdirir. O, sizin bunları hesablamaqda çətinlik çəkəceğinizi nəzərə alaraq tövbələrinizi qəbul etdi. Elə isə namaz qılarkən Qur'andan sizə asan gələni oxuyun. O bilir ki, bəziləriniz xəstə olacaq, digərləriniz Allahın mərhəmətindən ruzi əldə etmək məqsədi ilə müxtəlif yerlərə səfərə çıxacaq. Bir qisminiz də Allah yolunda vuruşacaqdır. Buna görə namaz qılarkən Qur'andan sizə asan olanı oxuyun. Namaz qılın. Zəkatınızı ödəyin və Allah'a gözəl bir borc verin Bu dünyada qabaqcadan özünüzə hansı xeyirli əməlləri tədarüc etsəniz Allah yanında onun daha xeyrlisi ilə və daha böyük mükafatla əvəz olunduğunu görəcəksiniz Eleyisə Allahdan sizi ətbetməsini istəyin Şübhəsiz ki Allah bağışlayandır rəhimlidir. O bir kölə azad etməkdir və ya acılıq günündə möhtaca yemək verməkdir. Qohumluq əlaqəsi çatan bir yetimə yaxud acılıqdan yerə uzanmış kasıba. Sonra isə o iman gətirən, bir-birinə səbr və mərhəmət tövsiyə edənlərdən olmaqdır. Albuki onlara dini məhz Allah'a məxsus edərək pəhmlər kimi ibadət etmək, namaz qılmaq və zəkat vermək əmr olunmuşdur. Doğru dində elə budur.